القاعدة الأولى Birinci qayda. بعض الناس يقول أنا أقول أن الله هو الخالق والرازق والمحيي والمميت والمدبر. نقول هذا لا يكفي وحده، لابد أن تفرد الله بأنواع التوحيد الثلاثة، لابد أن تكون العبادات كلها لله سبحانه وتعالى. أن كفار مكة أقروا بتوحيد الربوبية لكن لم يعبدوا الله سبحانه وتعالى، لم يجعلوا كل العبادات لله. نعم. Bəzi insanlar var ki, deyirlər ki, mən etiqad edirəm ki, Allah Azza ve Celle yaradandır, ruz verəndir, öldürəndir, dirilləndir. Biz deyirik ki, bu yetər, bu tək təhinə, yəni təkcə bu yetərli deyil. Çünki bununla bərabər insanlar da vardı ki, bunu etiqad edirdilər. Amma bunu bizə vacib olan tövhidin hər üç qismini etiqad etməliyik. Həm rububiyyət tövhidini, həm ibadət tövhidini, həm də ad və sifətlər tövhidini qəbul etməliyik. Çünki Məkkə müşriklərinin eləncisi var idi, bunu qəbul edirdilər, amma bu onlar üçün yetərli olmadı. فكل من صرف شيئا من العبادة لغير الله فقد وافق الكفار الذين بعث فيهم النبي صلى الله عليه وسلم. Kim ibadətin hər hansı bir növünü, hər hansı bir hissəsini Allahdan başqasına sərf edərsə, artıq Allah Azze ve Celle'yə şərik qoşmuşdur, Muhammed sallallahu aleyhi ve sellem getirdiğine müxalif olmuşdur. Türed an tekum minel mu'minin av minel müşrikin. Yani insana sual verirsən ki, sən müsəlman müminlerden mi olmak istəyirsən, yoksa müşriklerden olmak istəyirsən? Minel mu'minin tecəl cəmi'l ibadət lillah. Əgər müminlərdən olmaq istəyirsənsə, ibadətin hamısını sırf Allah üçün etməlisən. Türed an tekun nesra'afə s-salam minel müşrikin, həttə ləu ibadə vahidə, kunt minel müşrikin nesra'afə s-salam və Allahu ələm. Əgər müşriklərdən olmaq istəyirsənsə, ibadətin hər hansı bir hissəsini, az bir hissəsi də olsa, Allahdan başqasına sərf edərsənsə, müşriklərdən olmuş olarsan, bundan da Allaha sığınırıq, düzünü Allah bilir.